İqtisadiyyat Nazirliyi yanında anti-inhisar və istihlak bazarına nəzarət dövlət xidməti tərəfindən dövlət müəssisə və təşkilatlarının satınalmalara məsul səlahiyyətli nümayəndələrin iştirakı ilə satınalma prosedurları, rəqabətlilik və səmərəliliyin təmin edilməsi mövzusunda onlayn görüş keçirilib. Dövlət xidmətinin rəisi vəzifəsini müvəqqəti icra edən Sahib Məmmədov Azərbaycanın Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə qazanılan böyük zəfərdən sonra işğaldan azad olunmuş torpaqlarda bərpa quruculuq işlərinin aparıldığını vurğulayaraq, infrastruktur layihələrinin həyata keçirilməsində iştirak edən satınalan təşkilatların nümayəndələri ilə görüşün keçirilməsinin əhəmiyyətini qeyd edib. Məlumat üçün bildirmək istəyirəm ki, 2020-ci ildə müsabiqə əsasında keçirilmiş satınalmalar zamanı ehtimal olunan qiymətlərlə müqayisədə 8%-dən çox dövlət vəsaitinə qənaət olunub. Bu 2019-cu illə müqayisədə 12.8% çoxdur. Həyata keçirilmiş 230 tenderdə və 1061 kotirovka sorğusunda aşkar olunmuş qanun pozuntuları səbəbindən nəticələr antinsar və istehlak bazarına nəzarət dövlət xidməti tərəfindən ləğv edilib. Xüsusilə təkrar olaraq vurğulamaq istəyirəm ki, qanunvericiliyin tələblərinə uyğun olaraq satınalmaların təşkili məqsədi ilə satınalan təşkilatlar satınalma planını təsdiq etməli. Dövlət satınalmalarının vahid internet portalında həmin planı yerləşdirməlidir. Satınalma predmetinin ehtimal olunan qiymətini hesablamalıdır. Tender komissiyaları formalaşdırılmalıdır. Tenderin elanını və əsas şərtlər toplusunu hazırlayaraq tender komissiyası tərəfindən tenderin elanı və əsas şərtlər toplusu təsdiq edildikdən sonra elan verilməlidir. Əfsuslar olsun ki, bəzən bu proses əksinə gedir və bu da bir sıra ləğv etmələrə səbəb olur. Sahib Məmmədov onu da bildirib ki, son illər dövlət satınalmaları sayəsində aparılan təkmilləşdirmələr, dövlət satınalmalarının vahid elektron portalının yaradılması, açıq tenderin elektron satınalma vasitəsilə həyata keçirilməsi, dövlət satınalmaları sayəsində şəffaflığın və rəqabətliyin artırılması, mikro, kiçik və orta sahibkarlıq subyektlərinin satınalmalarda fəal iştirakına zəmin yaradıb. Qeyd edək ki, satınalan təşkilatların 70-dən çox mütəxəssisin iştirak etdiyi onlayn görüş dövlət vəsaitlərindən daha səmərəli və qənaətlə istifadə edilməsi, dövlət satınalmaları sayəsində qanunvericiliyin tələblərinə ciddi riayət olunması, mütəxəssislərin ixtisas səviyyəsinin və nəzəri biliklərinin artırılması məqsədilə təşkil olunub və bu tədbirlər mütəmadi olaraq davam etdiriləcək.